New York Times qəzetinin verdiyi məlumata görə Kabilin mərkəzində yerləşən restorana hücum zamanı 21 nəfər öldürülüb. Öldürülənlər arasında 13 əcnəbi vətəndaş, o cümlədən Azərbaycanın dostu, energetika sahəsində ekspert Aleksandras Peterson da olub. Hücum Taliban terrorçuları tərəfindən təşkil edilib. Onlar restorana soxularaq oradakı insanları güllələyiblər. Qeyd edək ki, Aleksandras Peterson Əfqanistana Kabildəki Amerika Universitetində politologiya fənnindən dərs demək məqsədi ilə getmişdi. Woodrow Wilson adına Elmi Tədqiqat Mərkəzinin Avropanın enerji təhlükəsizliyi təşəbbüsləri proqramının böyük elmi məsləhət kimi fəaliyyəti müddətində Peterson Azərbaycanın qərb üçün, o cümlədən Amerika Birləşmiş Ştatları üçün əhəmiyyəti haqqında Amerika ictimaiyyətinin və siyasi dairələrin məlumatlandırılmasında böyük töhfə verib. Qeyd edək ki, ötən ilin noyabrında Azərbaycana səfəri zamanı Aleksandras Peterson Azərtacın qonağı olmuşdu. Ölkənin aparıcı informasiya agentliyinin baş direktoru Aslan Aslanovla görüşü zamanı Azərtac ilə Woodrow Wilson adına elmi tədqiqat mərkəzi arasında əməkdaşlığın perspektivləri də müzakirə edildi.